Gördüyünüz bax bu. Bunlar da bir baxın, şlanqlar da ən ucuz qiymətə bizdədir. Teymur Store mağazası. Bunların qabağına bir dənə qiymət zət boş vaxtına yazarsanız ya, zəhmət olmasa. Ən neçə idi bu 22 metr? 22 metr 950, 30 metr də 12 manat. 12 manat. Bax bu da ki LED lampadır, zaryadka ilə işləyir də, yəni. Hara istəsən bax belə taxırsan, sadə lampoçka kimidir. Yəni tokaza taxmağa ehtiyac yoxdur. Qiyməti neçədir? Qızmır. Qızmır. Qiyməti də ki 3 manata düşüb hörmətli istifadəçilər Teymur Store mağazasında. Bax belə endirimli məhsullar. Çox hələ bizdə lampoçkalar var. Muskanla. Qoşsan mahnı oxuyur. Sonra belə lampoçkalar var. Taxması bir başqasıdır. Bir 5 manata. Yəni belə lampoçka seçimi çoxdur. Ağcaqanad öldürən lampa da var. Yəni belə bir şeylərin çeşidi. Ha buna bax, elə kakraz yaxşı gətirmişdin. Bax buna bax. Əjdaha kimidir. Bax buna bax. Maşın arxasında cibi də var dollar zat yığmağa. Qiyməti neçədir? 10 19 manat. 19 manata. Bunu bizdə Endirimdədir. endirimdədir. 25 manat idi, 19 manata düşüb. Bunun bizdə şey də var. Adı nədir? Ucuz variantı da var. Variantı da 4 manat 80 qəpiyə. Ən yaxşısı budur. Moşni bir şey.